Xalq artisti Zeynəb Xanlarovanın ölməsiylə bağlı məlumatların artıq yalan olduğunu hamı bilir. Bunu Kultaza açıqlamasında Zeynəb Xanlarovanın qohumu, əməkdar artist Mehriban Xanlarova deyib. O bildirib ki, Zeynəb Xanlarova Bakıda ailəsinin yanındadır. Bu məlumatı xaricdə yaşayan Orxan adlı şəxs yayıb. Kişi olan kəs belə bir şaya yaymaz. Zeynəb xanımla danışmışıq. Evində, ailəsinin yanındadır və səhhəti qaydasındadır. Allah ona uzun ömür versin, düşmənlərinin də gözü çıxsın. Allah o məlumatı yayan insanın cəzasını versin. Qeyd edək ki, ötən gecə xalq artisti Zeynəb Xanlarovanın vəfat etməsi ilə bağlı yalan məlumat yayılıb və bu ciddi narazılığa səbəb olub. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.